BMT'nin baş katibine Azərbaycana qarşı erməni işğalının nəticələri və 30 il ərzində Azərbaycanın Qarabağ regionunda mədəni irsimizə qarşı törədilən vandalizm barədə məktub ünvanlanıb. Azərbaycanın BMT yanında daimi nümayəndəsi Yaşar Əliyevin məktubunda vurğulanır ki, erməni işğalı nəticəsində Azərbaycanın mədəni irs obyektləri təhqir edilib. Ermənistan Azərbaycana münasibətdə 10 illərdir apardığı iftira və ədavət siyasətini açıq şəkildə göstərən çoxsaylı faktların üstündən sükutla keçir. Məktubda vurğulanır ki, Azərbaycan müharibə başa çatandan dərhal sonra işğaldan azad olunan ərazilərdə bərpa və yenidən qurma işlərini özünün birinci dərəcəli vəzifəsi elan edib. Hətta indi müharibə başa çatandan sonra da Ermənistan humanitar təşkilatların iştirakını siyasiləşdirməkdə davam edir.